Salam dostlar, bugün sizlərlə Brawl Stars oynayacağıq. Mən bu videoda əslində dəqiq kasmaq istəyirəm. Yəni 1000 kupaya kassam yaxşı olacaq. Sizə karakterlərimi göstərmək istəyirəm ki, arkadaşlar atmaq istəyən açın. Yəni bundan sıralamadayım. Bəlkə bir iki oyun change ilə də oynaya bilərik, amma çox belə mənfi yeyirəm. Ona görə biraz pusa-pusa oynamalıyam. Hesabda belə də ID-imlə belə də arkadaşlıq atmaq istəyən ata bilər. Yəni indi mən change ilə oynayacağam bir oyun, sonra da devri kasarıq. Biraz problem yarada bilər. Mən 30 atmaq pis oldu. Bizdə internet. İnternet çox pisdir. Neyse, mən burada şiş gətirib devam edeceğim. Arada. Ama ben ayda Edgar. Edgar'da son bufflardan çox güclənib. Onlarla döyüşməyə gərək yoxdur. İndi dost olmaq istəyir. Dost olaq, ancaq mən onu satacağam. 2000 kupa hər maçda, hər birində belə olur dostluq, düşman. Yəni yaxınlaşma. Yaxınlaşma. 30-dan bir dənə ulti yıxsam ayda. Bundan satmağa yer axtarırıq. Dost deyirik, ancaq yenə də uduzacaq. Ayda. Edgar var solda. Aksım yığılsın. Belki dojlamağa çalışacağım. Yo, Edgar'ımız buradadır. Ayda. Edgar bırak. Edgar bırak. Dislike atma, atma dislike. Beşinci oldu arkadaşlar. Çox pis idi bu oyun. Atış var. İndi bunu mən kupa eləmək istəyirəm. Sizlərlə bir yerdə eləyəcəm də. Sadəcə 9 səviyyədir. Yəni bəzi əşyası bir dənədir də. Ona görə bəlkə ultimatı 2 dənə ulti olsun. Doğrudan tələsim yığarım. Sən biraz yardım. Dostlar, biraz səsim pis çıxa bilər, xəstələnmişəm, ona görə. Səsim biraz pisdir, ancaq gəlir. Bunu buradan öldürək. Getdi. Ultim bir dənə qaldı. Sirius öldürə bilərəmmi? Sirius əslində öldürərəm, amma biraz klonu yoxdursa bu dəqiqə. Yadam getdi deyəsən. Yaxınlaşma mənə. Həmişə məni niyə sıxırsınız? Mən başqasını tap. Aha, mən bu doğru bəlkə öldürərəm. 802 var. Biraz çətin olacaq. Amma alan sıxılmadan biraz canlı alacağım. Buradan da ultini bir dənə attım. Ultisi... Ayda. Ah. Dostlar, amma qəşəng oynayır. Yəni, o da mənim dostumdur. Sadəcə bilmirəm o oyun necə oynayır. Heç mənlə o oyun oynamıyorum. Amma məncə yaxşı olar. Yəni. Mən yaxşı olsa daha qəşəng. Pis olsa da heç nə olmaz. Zaten kasacağım. Düzünü desəm, ultim yığılsa Pem'i öldürə bilərəm. Sadəcə bilmirəm Pem'də hansı aksesuar var. O cürə çalmazsa uzma. Yox, aksesuarı qalmayıb heç. Yəni bilmirəm, zəif oyuncular atdı. İsmail buradadır. Mən ulti yığım. Paylaşın elə bura atıram amma dostlar. Yəni sizin üçün atıram. Normalda mən paylaş çeşid fayda eləmirəm. Sadəcə səhərdən qaçır. Ona görə əsəbləşdim. Attım. Ki zaten biz udanmayacaqdı. Sadəcə dislike atırdı. Bu da getdi. Düzünü desəm bu dəqiqə bizə problem yarada bilər Şeri. Ancaq udacaq. Amma indi mən onu götürdüm. Sonra takım arkadaşımı da öldürsək 2 nəfər qalır. Ultini atsa deyəsən onu da itələməliydi. Qala gedə bilərəm. Aksesuarı elə bir attım ki, geri keçsinlər, dediyim kimi də oldu. Oldu. Bunu da öldürdük dostlar, bu qədər idi. Ölsə biraz Problem olacaq. 2 nəfər qaldı. Aa, buna tək imiş elə. Sadəcə bu Siriusla şeyi ayırmaq lazımdır. Sonra ah, uduzduq. Ancaq niyə məncə normal idi. Sadəcə dislike atması adama əsəb eləyir. Qalibiyyətimizi aldıq və 921 kupanı kastıq. Oyuna qəşəng başlanğıc eləyəcəyik. Üçüncülüyü aldıq. 3 kupa. Yenə üçüncülüyü, amma üçüncülüyü elə getməyəcək. Yəni gələk birinci olaq. Dostlar, bir dənə birincilik. İndi 940 kupayıq. Dostlar, bir birinciliyi daha aldıq. İndi 956 kupayıq. Dostlar, bir birinciliyi daha aldıq. Dostlar, üçüncülük gəldi. Uçsaq son oyunumuz olacaq. Bu oyunda sizə göstərəcəm. Ancaq bu son oyun olmayacaq. Ya da bəlkə ola bilər. Uduzuq dostlar. Amma bu məsələn son oyun ola bilər. İkinci də olsaq son oyundur. Yəni, öldürdü, sadəcə onu ilk göstərmədim. Ancaq öldürdü. İndi deyəsən bot atdı. Çünki zəif adam qaldı yəni. Bot da olmasa əsl adam da olsalar məncə 20-30 min kupa falandır. Yəni zəifdirlər. İndi hər şey kupa ilə deyil, amma yenə də sən oradan sıx. Bunu da öldürsə deyəsən bir komanda gedir. Oldum. Sadəcə birinci olmaq istəyirəm. Öldürdüm onu. O birisini də öldürsək əla olacaq. Amma ölməsən, ölməsən. Dostlar, bu qədər idi. Olduq 1000 kupa. Bu da bizim animasiyamız. Qəşəng ünvanı var əslində. Amma istifadə eləməyəcəm. Çünki məndə daha qəşəng var. Bu da mənim 26-cı prestijim. Əla.